Ferrari. Hiç vakit şık olduğunu bilmezdi. 1988 yılında Ermenistan tarafından Azerbaycan'a başlanan tecavüzde ilk atışmalar, ilk kıvılcım, tecavüzün ilk adımları məhz Ağdam'a tərəf yönəldilmişdir. Bu təbiidir çünki Dağlıq Qarabağ'a gedən yollar hamısı Ağdam'dan keçirdi. Eyni zamanda Dağlıq Qarabağ'da yaşayan Ermənilər daimi Ağdam'la əlaqədə olmuşdular. Ağdam'ın nə olduğunu yaxşı bilirdilər. Və Ağdam'ın tarixini də yaxşı bilirdilər. Ağdam'ın geçmişini də yaxşı bilirdilər. Ağdam'ın insanlarının da nə qədər dəyanətli, nə qədər cəsarətli olduqlarını da yaxşı bilirdilər. Strateji nöqteyi nəzərdən də şübhəsiz ki, Ermənistan təcavüzünün qarşı alınması üçün Ağdam çox əhmiyyətli bir nöqtəyidir. Və Ağdam qorunmalıdır, Ağdam saxlanılmalıdır, Ağdam müdafiə olunmalıdır. Ağdamın işğalına heç vaxt yol verilməzdi. Ağdam cəmaatı Ağdamı da qoruya bilərdi, Şuşanı da qoruya bilərdi, Laçını da qoruya bilərdi, başqa bölgələri də qoruya bilərdi.